Operativ qərargahın ümumi rəyi bundan ibarətdir ki, yaranmış situasiya Azərbaycanda karantin rejiminin sərtləşdirilməsinə əsas vermir. Oxu24.com xəbər verir ki, bunu Azərbaycan Respublikasının Nazirlər Kabineti yanında Operativ qərargahın bu gün keçirdiyi brifinqdə Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov bildirib. Okey dedim ki, bəzi ölkələrdə yumşalmadan sonra sərtləşməyə dönüşlər olsa da, bu operativ qərargah ölkədə sərtləşməyə qayıtmağı zəruri saymır. İbrahim Məmmədov həmçinin bildirib ki, hazırki vəziyyətdə karantin rejiminin yumşaldılması yaxud ləğv edilməsi də mümkün deyil.